Salam, Xətai rayonu 261 nömrəli məktəb liseyi ibtidai sinif müəllimi Dadaşova Fidan. 2-ci və 3-cü siniflərdə bölmə cədvəli, bölmənin komponentləri, bir rəqəmli ədədə bölmə kimi mövzuları geniş və mükəmməl mənimsədik. Bugünkü dərsimizdə isə 3 rəqəmli ədədə bölmə mövzusunu müzakirə edəcəyik. 26.875 ədədini 215-ə bölək. Birinci addım. 215 3 rəqəmli ədəd olduğu üçün bölünənin ilk 3 rəqəmini ayıraraq 215-ə bölürük və qiymətin ilk rəqəmini alırıq. Bu 1-dir. 1-i yenidən bölənə vurub alınan hasili bölünəndən çıxırıq. Qeyd: nəticədə alınan qalıq böləndən kiçik olmalıdır. Qalıq 53-dür. İkinci addım. 26.875 ədədinin onluğu olan 7-ni 53-ün yanına yazaraq 537 alırıq. Bu ədədi 215-ə bölürük və qismətin ikinci rəqəmini 2 alırıq. 2-ni 215-ə vurub 537-dən çıxırıq. Alınan ikinci qalıq 107-dir. Üçüncü addım. 26.875 ədədinin təkliyi olan 5-i 107-nin yanına yazaraq 1075 alırıq və bu ədədi 215-ə bölürük. Qismətin 3-cü rəqəmini 5-i alırıq. 5 rəqəmini 215-ə vuraraq alınan nəticəni 1075-dən çıxırıq. Qalığa 0 yazırıq. Qismət 3 rəqəmlidir. Qismətdə alınan ədəd isə 125-dir. İndi isə gəlin nümunəyə baxaq. 13.184-ü 412-yə bölək. Gördüyümüz kimi 412 3 rəqəmlidir. Amma bölünəndən 3 rəqəm ayırsaq, 412-yə bölünməyəcək. Ona görə də 4 rəqəm ayırırıq. 1318-i 412-yə bölürük. Qismətdə 3 alırıq. 3-ü 412-yə vurub 1318-dən çıxırıq. Qalıq 82 alınır. 13.184 ədədinin təkliyi olan 4-ü 82-nin yanına yazırıq. 824 alırıq. 824-ü 412-yə bölürük. Qismətdə 2 alırıq. 2-ni yenidən 412-yə vuraraq 824-dən çıxırıq. Qalıqda 0 alınır. Qismət 2 rəqəmlidir. Cavab 32-dir. Beləliklə, bugün biz 3 rəqəmli ədədə bölmə qaydalarını öyrəndik. Diqqətinizə görə təşəkkür edirəm.